Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycanın tanınmış aktyoru, əməkdar artist Məcnun Hacıbəyov vəfat edib. Qaynar info xəbər verir ki, aktyor 86 yaşında dünyasını dəyişib. Qeyd edək ki, Məcnun Hacıbəyov 1935-ci ilin 5 oktyabrında rayonun 2-ci Nüqədi kəndində doğulub. Aktyor 10 illik orta məktəbi də bu kənddə bitirib. 1965-ci ildə Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin aktyorluq fakültəsini bitirib. Aktyor Canavar Balası Evlənmək İstəyirəm, Gənclik Macerası, Göz Həkimi, Gülüş Sanatoriyası, Kişilər Qatarda, Qəzəlxan, Yarımştad kimi film və televiziya tamaşalarında yada qalan obrazlar ifa edib. Allah rəhmət eləsin.